Mən Qasımova Gülər. Qasımova Gülər. Mən dəfələrlədir, bax, bəlkə bir 3 ildir, 4 ildir mən bütün dövlət orqanlarına, hamısına müraciət edirəm ki, də qurumlarına. Müraciət edirəm ki, himayəmdə 4 dənə az yaşlı uşaq var da, məni nə işlə təmin eləmirlər də. Bu necə olur ki, bu boyda ölkədə mən tibb işçisi olula iş tapa bilmirəm. Hara gedirsən rüşvət istəyirlər. Anası 5-6 min rüşvət istəyirlər işə götürmək üçün. Prezident deyir ki, çıxıb deyir ki, mən icra hakimiyyətlərinə tapşırıq vermişəm, göstəriş vermişəm ki, icra hakimiyyətləri astəmnətli ailələrə kömək eləsinlər, necə deyim, əlil ailələrinə, veteran ailələrinə kömək eləsinlər. Halbuki prezident, gəlirsən bura deyirsən ki, prezident belə şey deyib də video çıxışını da göstərirsən. Qayıdıb deyirlər ki, prezident bizə burada deyirlər ki, pul ayırmır. Deyir, birini biləndə birini bilmirsiniz. Əli, deyir ki, bunların bir nömrəli elə səbəbkarı prezidentdir. Prezidentin dedilər elə deməyinə çıxıb danışmağına baxmayın. Dedi ki, prezident istəsə, prezidentin bir dənə imzasına dedi, sizə uşaq pulu verilə bilər. Bax, mən buradan sual vermək istəyirəm ölkə başçısına. Bax, mənə uşaq pulu vermirsiniz, himayəmdə 4 dənə az yaşlı uşaq var. Mənə uşaq pulu vermirsiniz, mənə ünvanlı sosial yardım vermirsiniz. Keçən səfər deputatlardan biri çıxıb danışır ki, deyir ki, ölkədə uşaq pulu yoxdur, amma o uşaq pulunu elə bil ki, əvəz edicisi kimi biz 11 növ müavinət veririk. Onu deyənə deyirəm ki, yalansa sənin atıva nəhlət, hanı o 11 min, haradadır o, kim verir o 11 növ? Niyə belə yalandan yaltaqlıq edirsiniz? Niyə yaltaqlıq edirsiniz? Niyə ölkədə baş verən həqiqətləri demirsiniz axı? Niyə belə yaltaqlıq edirsiniz də? Bax, indi mən niyə görə dövlət mənə uşaq pulu versə, mənə ünvanlı sosial yardım versə, mən niyə görə siqan kimi, qaraçı kimi qalmalıyam bu icra hakimiyyətlərinin yolunda? Ünvanlı sosial yardımla bağlı. Xeyr, müraciət eləyirəm, hərdən bir şeyi bəhanə eləyirlər. Mən də bunu belə başa düşürəm ki, bu hamısı bir quramadır. Yəni ki, bunu özü elə bu yuxarıda oturan stansiyalardan bunu belə eləyirlər ki, insanları süründürürlər. Sanki bilə-bilə bunu eləyirlər. Çünki mənim nə adıma torpağım yox, evim yox. 3 ildir mən kömək istəyirəm. Nəyə görə mənə ünvanlı sosial yardım vermir? Böyrümdə, başımda baxıram, cipi olanlar alır ünvanlı sosial yardımı. Bir də ki, Sahil Baba evin bütün qohumları. Ondan başqa ünvanlı sosial yardımı bir dənə kasıb adama vermirlər. Elə adama da verirlər ki, 6 ayını sən götür, 6 ayını mən götürüm. Necə olur bəs onu araşdırırsınız? Neçə dənə mən insan göstərə bilərəm ki, altında bahalı maşını, hələ bir üstəlik, necə deyim, ünvanlı sosial yardım mərkəzindən həmin insanlara heyvan da aparıb töküblər həyətinə 5000 manat dəyərində ki, özün az təminatda ailə kimi göstərib. Bəs bunları yoxlayıb siz verməmisiniz bunlara. Niyə görə mənim haqqımı, mənim uşaqlarımın haqqını, o birisinin uşaqlarının haqqını niyə görə imkanlı adamlar yeməlidir? Niyə görə məmurlar beləncə, necə deyim, bir də ki, mən buradan ölkə başçısına səslənmək istəyirəm ki, siz nə qədər bu, ancaq bu yüksək vəzifədə oturan oliqarx məmurları, necə deyim, yemləyib saxlayasınız. Bir az da bizə güzaran eləyin də, nə qədər Azərbaycan qadını, Azərbaycan uşaqları çöllərə düşüb dilənçi vəziyyətində çalışırma. Bizim yaxşı yaşayışımız qalsın o, yəni Allah göydə şahiddir ki, adi yavan çörəyi biz alıb evlatlarımıza yedizdirəmirik. Yavan çörək nədir? Çıxıb yalandan danışırlar. Şeydir, biz belə yaxşı yaşayırıq. Mənə lazım deyilir qəşək binalar, körpülər, nə bilim, parklar. Birinci bizim yaşayışımızı yaxşılaşdırın, iş yerləri açsın, millət işləsin, evinə bir kət çörək pulu aparsın. Nəyə görə? Nəyə görə? Mən parkı neyirəm? Mənim uşağım acından evdə ölür, çörək istəyir. Mən aparım, bıraxım qoyun sürüsü kimi parka ki, get bizim yuxarıda oturan məmurlarımız qəşək güllər əkiblər. Gedir uşaq, onunla qarnı doyur uşağın. Nəyə görə axı? Nəyə? Prezidentin bir dənə imzası lazımdır ki, mən o uşaq pulunu qərar verilsin ki, uşaq pulu verilsin. Belə insanları niyə süründürürlər? Niyə uşaq pulu ilə təmin eləmirlər bizi? Hər il gəlmişəm ki, uşaqlarım acından ölür, kömək eləyin mənə. Deyir, heç kim də açmır qapını, baxmır. Deyir ki, prezident bizə pul ayırıb, biz sənə baxaq. Prezidentin deyir, elə deməyinə baxma yine. Elə hamısını deyir, eləyən prezidentdir. Bax, üzümə deyirlər bu, deyir. Bundan 3 dəfə də gəlirəm, 3 dəfə də məni Nərmanov rayonunda 18 bölməni polis bölməsinə aparırlar. Polis çağırırlar mənim üstümə. Mən polisə deyirəm ki, siz nə ixtiyarla mənim üstümə gəlmisiniz? Mən oğurluq eləmişəm, cinayətkaram, adamımı öldürmüşəm. Nəyə görə gəlmisiniz? Mən kömək istəməyə gəlmişəm icra hakimiyyətinə. Himayəmdə 4 dənə az yaşlı uşaq var. Mən indi nə edeyim, dərdim mən kimə deyim? Uşaqların neçə yaşı var? Oğlanlarımın, əkizlərimin hələ 6 yaşları tamam olmayıbdır. 6 yaşları tamam olmayıbdır, bu ay tamam olacaq. Qızımdakı 12 yaşı var, yəni 4-ü də az yaşlı uşaqdırlar.
4 tane az yaşlı uşağı məndən çörək istəyirlər. Axı başa salmaq olmur uşağı ki, yoxdur. Mən necə eləyim? Nə edim mən? Siz dediniz. Mən intihar həddinə gəlib çatmışam rey. Əvvəllər işləmişsiniz. Bəli, mən işləmişəm əvvəllər. İndi bu karantin zat başladı beləncə. Çıxdıq, oturduq, uşaqlarıma baxan yoxdur, axı heç kim yoxdur. Nə də mənim heç yerdə gəlirim yoxdur ki, mən dayıya tutam uşağıma qoyam gedim. Bütün hər yer bağlanır. Heç kim də yoxdur ki, mən uşaqlarımı onlara əmanət edim, gedim işləyim. Yəni mən uşaq pulu alsam dövlətdən, ümumi sosial yardım alsam, həm mən bəlkə də uşağıma heç olmasa ayın axırı bir kisə ununu alıb qoya bilərəm, bir dənə çörəyin, bir dənə yumurtanı qaynadıb verə bilərəm də mən uşağıma. Mən bax beləncə düşmüşük bizi. Niyə axı? Mən neft qaz ölkəsində yaşaya-yaşaya. Mən niyə beləncə dilənçi kimi düşməliyəm bu? O orqan mənim, bu idarə mənim, bu idarə sən niyə mən düşməliyəm axı?